Uşaqlar, söyləyin bir hekayət. Dozan qurdu edirdi yalnızlıqdan şikayət. Soğan qabıqlarından bir çadıra tikdi şak-şak. Fındıq qabıqlarından çarıq geyindi tıp-tıp. Ətir vurdu başına, bəzək vurdu özünə. Qara yaxdı qaşına, sürmə çəkdi gözünə. Naz ilə yavaş-yavaş yola düzəldi bir baş. Təpənin döşündə oturmuşdu bir çoban. Çoban dedi: "Qara qız, hara belə? Çoban belə çıxdı. Ey qara özündə, mən saçı uzunluq var, qıldayın var. Yaxşı, aç susanım, hara gedirsən? Çölə gedirəm, çölə gedirəm. Səni də var hara gedirəm. Özümə dost axtarıram. Mən hazır. Qorxudan qaçdı tez oradan uzaq. Getdi, getdi bu dəfə Türkiyə oldu düçar. Türkü dedi: "Nazlı xanım, Nuzlu xanım, hara belə? Çölə belə, çölə belə. Sənə nə var hara belə? Özümə dost qaçdırdım. Dost, mədrək yaxşı dost. İşte bir gün acıqlandırsam sənə, neylə vurarsan mənə? Salaram səni dişinə, əzilərsən. Səndən mənə dost olmaz." Də gezə-gezə gəlib siçana rast gəldi. Siçan dedi: "Saçı uzun Suray xanım, donu Daray xanım, hara belə? Çölə belə, çölə belə. Sənə nə var hara belə? Özümə dost axtarıram. Gəl bir yerdə dost ol. İşte bizim ucumuzdan sənin. Neylə varsan mənim? Quyruğuna yağ çəkərəm, bağ çəkərəm, yanağına xal çəkərəm. Mən vardım.